Mən bir sualım olacaq, amma ilk öncə Hacıya sual vermək istəyirəm. Təbii ki, sizə Hacı bu yad mövzu deyil. Mən bildiyim qədər bu və buna oxşar o qədər məsələlərdə gəlib sizlə məsləhətləşirlər və həm bu dini baxımından, həm əxlaq baxımından. Bax, sizcə, siz o atanın səmimiyyətinə inanırsınız? Yəni, sizcə bu ata doğrudanmı özü fikirləşdi ki, mən müəyyən səhvlər eləmişəm, gedim oğluma, övladıma sahib çıxım, yoxsa bu qohum, əqraba çevrənin bir qınağıdır? O göstəri kimi gəlir, mən götürüm oğlumu. Necə düşünürsünüz? İlk öncə salamlayıram sizi, Adı xanımı, əziz dəyərli qonağımızı və sizin simavızda bütün izləyicilərimizi. Ümumiyyətlə, övladın tərk eləyən valideynlər, əgər onların psixologiyası araşdırılırsa, onlar müəyyən müddətdən sonra özlərini danlamağa başlayır. Cəmiyyətin qınağı bir tərəfdən və insanların... Yəni, vicdan baş qaldırır. Vicdan baş qaldırır, özləri rahat həyat sürə bilmirlər. 70% övladını dərk eləyən valideynlər ya övladına tərəf qayıtmaq istəyirlər normal vəziyyətdə, ya da stresə düşürlər, depressiyaya düşürlər, normal həyat sürə bilmirlər. Mən ümumiyyətlə bu məsələyə icazə verirsiniz, başqa cəhətdən yanaşıram. Təbii, əlbəttə. Mən belə düşünürəm, cəmiyyətdə belə halların baş verməsi insanların mənəviyyatdan uzaq düşməsindən irəli gəlir. Cəmiyyət o qədər mənəvi məsələlərdən uzaq düşüb. Təsəvvür edin, bugün uşaq hüququ, insan hüququ, heyvanların hüququ, bitkilərin hüququ, bütün canlıların hüququ, dünya barbar bunu bağırır. Amma müqəddəs kitabda övlad dünyaya gəlməmişdən qabaq Allah onun üçün hüquq tanıyır. Çox maraqlıdır. Bu heç bir yerdə danışılmır. Hələ uşaq ana bətnində uşağın varlığı icad olmayıb, uşaq varlıq aləminə qədəm qoymayıb, hələ ana bətnində belə yoxdur, Allah o üçün hüquq tanıyır. Övladını evləndirəndə Quran-ı Kərimdə Allah yollar qoyub necə qadınlarla evlənilməlidir, hansı xanımları seçmək lazımdır evlənməyə. Mənəvi baxımdan əsaləti olsun, kökü olsun, bunlar hamısı Quranda vurğulanır. Hətta övlad ana bətnində Allah tərəfindən yaradılandan sonra orada övladın hüquqları başlayır. Yine Quran məntiqində birdən valideynlərdən biri dünyasını dəyişərsə, həyatda olan övladlar nə qədər irs aparırlarsa atadan, anadan, o övlad da irs aparır. Deməli, müqəddəs kitablarda, tək Quranda deyil, bütün səmavi kitablarda hələ övlad dünyaya gəlməmişdən, ana bətnində, hətta ana bətnində olmamışdan belə ona deyir ki, onun anasını seçəndə belə eləməlisən. Ana bətnindən sonra o üçün hüquqlar tanıyır və təəssüflər olsun ki, biz mənəvi aləmdən uzaq düşdüyümüzə görə bu problemlər yaşanır. Təsəvvür edin, bugün övladını atan adam düşünməlidir ki, nə qədər o övladın səsini eşitmək üçün evində. O biri fəlsəfəçilərdən biri deyir, dünyada heç bir peşəkar musiqisinin ifadə eləyə bilməyəcəyi səs övlad səsidir. Hacı, o zaman mənim də sizə bir sualım var. Siz olsaydınız, mən düşünürəm, yəni kimin yerində olsaydım? Həmin o... Atanın yerində. Mən nümunə göstərə bilərəm, mənim öz qohumlarımdandır. Ad demirik, öz qohumlarımdandır. Yoldaşı cavan rəhmətə getdi. Yoldaşı rəhmətə gedəndə onun oğlunun 2 yaşı var idi. O oğlun nə öz bacısına, nə anasına, nə heç kimə etibar eləmədi. Öz övladını götürdü, Rusiyada yaşayır, özünü apardı Rusiyaya. İndi oğlunu evləndirib. Təzəlicə evləndirib. Oğul böyüdü, artıq 23-24 yaşı var və özü tək böyütdü. Həm atası oldu uşağın, həm anası oldu, onu böyütdü. Özü də iş adamıdır. Yaxınlarda bir nəfər Vətən müharibəsi qəhrəmanlarının birinin ailəsində baş vermiş hadisədir. Demək, uşaq evdə, balaca oğlu qalıb şəhidin, üst mərtəbədə pərdə alışır. Aşağı mərtəbədə ana yatıb. Ata da dünyadan gedib də şəhiddir. Şəhid öz anasının yuxusuna girir. Deyir, qalx uşağın otağına. Ananı oyadır, ana qalxır, görür pərdə yanır və uşaq da orada yatıb. Yəni, ev alışıb yanacaq. Mən düşünürəm, deyirəm, bir dünyadan getmiş ata öz övladını belə düşünür. Onun ruhu hətta anasını oyadırsa, ged mənim uşağımı qoru. Adam həyatda ola-ola, əlbəttə şəhidlər ölməyiblər, adam həyatda ola-ola, yaşaya-yaşaya, uzun müddət uşağın heç maraqlanmayıb, uşaq gedib sığınacaqda qalır. İndi nə vadar eləyir onu gəlib uşaqla maraqlanmağa? Əgər belə deyilirsə, mən gedmişdim, özümə bir şərait quracaqdım filan sonra, şərait quracaqdın, gedmisənsə, onun üçün gedmisənsə, sən uşağın onu hiss eləməliydi. Uşaq bugün səninlə gedmirsə, deməli, uşaq atasızlığa razı olub, özü üçün bir dənə normal sığınacaqda dost tapıb,
Kəmalə xanım kimi bir ana tapıb, ona sığınıb, misal, ona görə oranı tərk edib getmək istəmir. Mən düşünmürəm ki, ata övladına sevgisinə görə uzun müddətdən sonra ora qayıdır. Nə deyirsiniz, nə məsləhət görürsünüz? Mən düşünürəm ki, əgər ortada sevgi varsa, övlada qarşı, məhəbbət varsa, övlad ona bir şans verə bilər atasına, qoşulub ata ilə bərabər onu dəyərləndirə bilər. Amma mənim şəxsi fikrimdir, uzun müddət heç bir halda maraqlanmayan, övladı qohum-əqrəbanın ixtiyarına buraxan, sonra da sığınacaq evində icazə verən qalmasına belə bir valideyn uzun müddətdən sonra gəlirsə, mən bunu normal qarşılamıram. Belə bir mesaj vermək istəyirəm ki, ümumiyyətlə, övlad Allahın bir töhfəsidir insanlara. Bu çox böyük bir töhfədir, bunu dəyərləndirmək lazımdır. Nə gözəl olar ki, biz bütün milli və dini kimliyimizdən biraz xəbərdar olaq, ailə məsələlərin ümumiyyətlə bunun əsasında quraq. Mən istəyirəm ki, bizim ailələrimizdə sevgi olsun, Azərbaycan ailəsi qədimdən necə olubsa elə olsun Allahın izni ilə. İstəyirik ki, mən də qoşuluram Kəmalə xanımın bu duasına, elə olsun ki, bizdə tərk edilmiş övladlar olmasın, Allah eləsin. Ən azından az olsun və Allah bizə bu gücü versin ki, biz onların pənahında duraq, onlara sahib çıxaq inşallah.